Deməli, bugün bütün günü Türkəndə işıq olmayıb. Biz günümüzü qaranlıqda keçirmişik. İndi də Yezna baldız Semçika qovururuq. Semçika istəyən varsa gəlsin Türkənə, satıram. Sağ ol Yezna. Əlinə sağlıq. Mənə öyrədərsiniz bu semçika qovurmaq metodlarınızı. Bəli. Rəşən müəllim. Bəli, bəli. Böyük məmnuniyyətlər öyrədəm. Səhər hə? Reklam eləyəcəm. Semçika qovuran Rövşən. Öz aramızda çox qətən semçika qovurursunuz. Təşəkkür edirəm. Çırtılpıya bax. Bax, qədim dövrlər yadıma düşdü. Bəli. İşığı yandırsaydılar, yaxşı olardı. İşıq işi ilə məşğul olan varsa...